Salam hörmətli tamaşaçılar. Sizləri xoş gördük. Hər çərşənbə axşamı olduğu kimi bu gün də bioloji təbabət klinikası sizinlədir. Uzuncu ildən fəaliyyətə başlayan bioloji təbabət Azərbaycanda, həmçinin postsovet məkanında bioloji təbabətlə məşğul olan yeganə klinikadır. Klinika bioloji təbabətin ən yeni və effektiv üsullarını özündə birləşdirir. Öz-özünü tənzimləmə orqanizmdə daim baş verən bioloji proseslərin tarazlıqda olması deməkdir. Uzun zaman təhsildən çoxsaylı səbəblər nəticəsində isə bu tarazlıq pozulur və fərdi xüsusiyyətlərdən asılı olaraq insanlarda müxtəlif ağır xroniki xəstəliklər yaranır. Bioloji təbabət xüsusilə xroniki xəstəlikləri çox uğurla müalicə edir. Hormonal pozğunluqlar, psoriaz, artroz, qırmızı qurd eşənəyi, trofiki və diabetik xoralar, başlanmış qanqrena kimi xəstəliklər artıq bioloji təbabət üsulları sayəsində müalicəsi mümkün olan xəstəliklər sayılır. Mövzumuz fəqərə sütunu xəstəlikləri, skalyoz, osteoxondroz, fəqərə arası disk yırtıqları barədədir. Qonağımız bioloji təbabət klinikasının fizioterapevti, həkim Nuriyə xanım Əlibəylidir. Həkim, sizi studiyada xoş gördük. İlk öncə bu xəstəliklər barədə mən özüm nevroloq olduğu üçün məlumat verim və siz də onun fizioterapevt üsulları müalicəsində olan yeniliklər barədə danışasınız. Ümumiyyətlə, fəqərə sütunu xəstəlikləri çox geniş yayılıb, xüsusilə uşaqlar arasında, məktəb yaşlı, hətta körpə uşaqlar arasında təsadüf olunur. Bunun yaranma səbəbləri çoxdur. Ümumilikdə götürdükdə hətta fəqərə sütunun xəstəlikləri ana bətnində, döldə də müşahidə oluna bilər. Yəni, burada ananın xəstəlikləri, dölün ana bətnində normal vəziyyətdə olmaması, sürətləndirilmiş doğuşlar zamanı, çanaq gəlişlərində, yəni belə olan vəziyyətdə uşaqlarda da fəqərə sütunun xəstəlikləri əmələ gəlir. Çünki belə olan vəziyyətdə dölün ənsə, gicgah sümüklərində, birinci boyun fəqərəsində, fəqərə sütununda ümumiyyətlə sümük daxili patoloji gərginlik əmələ gəlir və bu doğuşdan sonra sürətlə inkişaf etmə dövründə həmin uşaqlarda kəskin şəkildə fəqərə sütunu xəstəlikləri əmələ gəlir. Demək budur ki, ümumiyyətlə valideynlər buna diqqət yetirməlidir. Bir çox hallarda gecikmiş formada klinikaya müraciət edirlər. Siz də bilirsiniz, artıq gecikmiş formada 10-12 yaşlarında, hansı ki, valideyn ümumiyyətlə uşağa diqqət yetirməlidir. Uşaq əgər yeriməyə başlayırsa, uşağın hərəkətinə diqqət yetirmək lazımdır. Uşaq ayaqları üstə hərəkət edirsə, yəni pəncələrinin, ayağının, bəli, ayağın yaxşı basmırsa və yaxud da ayaqlarını əyri qoyursa, valideyn buna diqqət yetirməlidir. Ola bilsin, gələcəkdə bu uşaqlardan fəqərə sütununda xəstəliklərə əmələ gələ bilsin. İkinci məktəblərdə, xüsusilə müəllimlər buna diqqət yetirməlidir. Evdə də valideynlər, çünki uşaqlar uzun müddət dərs hazırladıqda, televizora baxdıqda, kompüter arxasında oturduqda bunların bel əzələlərində formalaşması pozulur, yəni bel əzələlərində gərginlik artır, nəticədə uşaqlarda fəqərə sütununda əyriliklər əmələ gəlir. Bax, ümumiyyətlə bu fəqərə sütunu xəstəliklərində, skalyozda bir fizioterapevt kimi siz əsas nələrə üstünlük verirsiniz, hansı anlara siz diqqət yetirirsiniz ki, uşaqlarda bu xəstəliklərin qarşısı alınsın və müalicə olunsun? Doktor, çox düzgün buyurdunuz. Həqiqətən də bugün skalyoz xəstəliyi artıq demək olar ki, böyük sürətlə onurğa xəstəlikləri yayılmaqdadır. Bu işdə əsasən valideynlər maarifli olmalıdır. Yəni, ilk öncə bizdən əvvəl valideynlər bunu görməlidir ki, yəni bu uşaqda artıq problem var. Çox düzgün qeyd elədiniz. Uşağın yerişinə, oturuşuna, həm evdə, həm məktəb şəraitində yəni çox önəmlidir ki, fikir verilsin. Yəni, valideynlər hansı anlara fikir verməlidirlər? Yəni, baxırlar ki, uşaqda çiyinin birinin o birisindən aşağı olması, yəni asimetriya pozulur, asimetriya əmələ gəlir, simmetriklik pozulur. Çanağın birinin aşağı, yuxarı olması, bəzən hətta valideynlərə deyəndə deyir, düz deyirsiniz, biz bu uşağı nəsə təzə bir şalvar alanda fikir verirdik ki, ayağın ölçüsü düz gəlmir. Yəni, biri o birisindən uzunluğu, qısalığı var. Yəni, ayağında qısalaşma müşahidə. Bəli, qısa, artıq çanağın asimetriyası yaranıbdır. Ona görə də yəni, yaxınlaşan uşağın yaş məhdudiyyəti burada, yaş həddi önəmlidir.
nə qədər erkən yaşlarda müalicəsi başlansa, o qədər tez nəticə verir və uğurla başa çatdırılır. Skalyoz yaşları adətən dərəcəsinə görə, biz ağırlıq dərəcəsinə görə 4 yerə bölürük. Yəni 1-ci və 4-cü dərəcəyə qədər olan dərəcədir. Daha yaxşı, ümumiyyətlə tez bir formada müalicəyə tabi olan 1-ci dərəcədir və az yaşlı uşaqlar. Amma bəzən biz skalyozu gecikmiş formada da biz təzahür eləyir, gəlir xəstələr bizə çıxır, artıq 3-cü, 4-cü dərəcədə. Bu halda biraz müalicə müddəti uzanır və nəticəni biz izləyə-izləyə, yəni ki, nəzarət eləyirik nəticəyə. Burada aparılan müalicə metodları, fizioterapevtik müalicə metodları əlbəttə ki, bir nevropatoloqun, pediatrın konsultasiyası ilə yanaşı elektroterapiya və reabilitasiyadır. Çox vaxt bu uşaqlarda bir tərəfdə əzələ spazmı yaranır, bir tərəfində isə əzələ zəifliyi. Yəni, burada individual yanaşılır. Əzələ bir qrup əzələni boşaltmaqla, digər qrupu əzələni gücləndirməklə biz bu müalicəni həyata keçiririk və eyni anda reabilitasiyanın burada rolu olduqca böyükdür. Yəni, reabilitasiya itirilmiş funksiyanın bərpası deməkdir. Bu uşaqlarda hansı çiyinin aşağı, hansı çanağın, yəni mobilizasiya yolu ilə çanağın bərabərləşdirilməsi, dartma, açma və gücləndirmə hərəkətləri. Onurğa nə qədər əzələsi güclü olarsa, o qədər biz daha tez nəticə əldə edirik. Bu təkcə bizdə klinikaya gəldiyi müddətdə olmamalıdır. Bu xəstələrin müalicəsi evdə də davam etdirilməlidir. Çünki biz xəstəyə ev üçün tapşırıqlar veririk. Bir şeyi də qeyd eləməliyəm ki, yəni necə gəldi? Öz başına trenajorda olan idmanlar düzgün deyildir. Bəzən ağır fəsadlaşmış formada daha çox ondan sonra bizə müraciət edirlər. Yəni, biz xəstəyə ev üçün xüsusi bir proqram veririk ki, bu proqramla işlənməli və xəstə nəzarət altında saxlanmalıdır, ən çox da boy artımı dövründə. Boy artımı dövründə bunlar daha çox tez özünü biruzə verir. Bəlkə valideyn belə deyə bilər ki, doktor, əvvəl görürdük bir balaca nəsə uşaqda düzgün oturmur, əyrilik var, qabırğanın qabarması, kürəyin bir hissəsinin qabarmasını hiss eləyirdi. Amma elə bir uşaq birdən uzandı, ən çox da qız uşaqlarında. Birdən uzandı və bundan sonra biz daha çox, biz gördük ki, əyilmə artdı. Siz doğru dediniz ki, çox əksər hallarda valideynlərdən soruşanda ki, bax, indi bu formada niyə gətirmişsiniz artıq 3-cü, 4-cü dərəcəyə çatıb skalyozun əyriliyi? Yəni, onlar deyir, biz bunu görürdük. Yəni, onlar görürdü ki, uşağın başı bir tərəfə əyilir, çiyninin biri aşağıdır, kürək sümüklərində asimetriya var, qabırğa qövslərində eləcə də asimetriya var. Bunlar belə hesab edirdi ki, bu inkişaf dövründə bunlar keçib gedəcək. Ancaq onlar bilmir ki, bunu heç kəs deyə bilməz ki, bu bir forması var, yeni yetimlərin idiopatik forması, skalyoz. Yəni, cüzi bir əyrilik varsa, o inkişaf etmədən elə-elə qalır. Yəni, onun qamətində elə bir ciddi pozğunluq əmələ gətirmir. Ancaq bir də elə görürsən ki, o cinsi yetişkənlik dövründə elə bir deformasiya, pozğunluq əmələ gəlir xəstənin uşağın qamətində. Artıq onlar həkimə gəlmək məcburiyyətində qalırlar. Hansı ki, vaxtında onlar müraciət etsəydi, belə vəziyyətə düşməzlər. Bir şey də mən qeyd etmək istərdim ki, çox vaxt ümumiyyətlə valideynlər skalyoz olanda korset taxırlar xəstələrə. Bax, sizin ona münasibətiniz necədir? Ümumiyyətlə, Alman mütəxəssisi, bioloji təbabət klinikasında siz bilirsiniz ki, belə xəstələri qəbul edəndə biz də orada iştirak edirdik və birinci növbədə o korsetin taxılmasına etirazını bildirirdi və bunu da elmi cəhətdən əsaslandırırdı. Bəli, doktor, yəni burada düzgün buyurdunuz, korsetin taxmağı niyə düzgün deyil? Yəni, hər bir halda bir az uşaq düzgün oturmur, onun qamətini, məsələn, anaya sual verəndə deyir, axı, o düzgün oturmur, biz məcbur oluruq ki, bu dəqiqə sosial şəbəkələrin inkişaf elədiyi bir vaxtda uşaqlar internet arxasında, kompüter arxasında daha çox olurlar. Biz taxdıq ki, qarşısını alaq. Amma bir şeyi qeyd eləyim ki, əzələmiz işlədikcə, hərəkətdə olduqca, yəni daha güclü, daha tonuslu olur. Yəni, bu hər bir kəsin bel əzələsi, onurğa əzələsi özünün təbii korseti olmalıdır. Əgər biz kənardan taxılmış bir korset istifadə eləyiriksə, bel əzələlərinin demək olar ki, tonusdan düşür. Yəni, onun əzələnin icrasını başqa bir şeylə həyata keçirmiş oluruq. Ümumiyyətlə, sizin reabilitasiyada bu əsas götürür ki, bəli. Bel əzələlərini inkişaf etdirmək. Etdirmək. Çox vaxt, doktor, korseti açandan sonra əyilmə daha çox artır. Bəli, təbii korset
özü yaranmalıdır, əzələnin inkişafı hesabına. Bir də ki, korset taxanda bu korsetin altında əzələlərdə daha da boşalma gedir, tonusdan düşür, daha da artıq əyilmə müşahidə olunur. Özü uşaqlar çox pis keçirdilər, hətta yəni, demək olar ki, valide ilə uşaq arasında bir mübarizə yaranır ki, bunu taxmalısan, uşaq heç cür onun rahat bir şey deyil. Ümumiyyətlə, valideynlər və yaxud o xəstələr, o uşaqlar, biraz onlar çətin anlayır ki, bu idman hərəkətləri mənim fəqərəmə necə təsir edəcək? Yaxşı olar ki, mən korset taxım, düzəlsin. Amma tamamilə bu yanlış fikirdir. Amma əslində, onurğada birinci yüklənmənin qarşısını alan əzələdir. Yəni, əzələmiz ən azından 20-30% onurğanın yükün öz üzərinə götürür. Əgər əzələ zəif olarsa, qarın əzələsi, bel əzələləri zəif inkişaf eləyərsə, burada istənilən fəqərə sütun xəstəlikləri meydana çıxacaq. Tamamilə doğrudur. Biz ümumiyyətlə, müalicə prinsipində həmişə deyirdik ki, bu üzgüçülük skaliozda əsas götürülür. Bəli, bəli. Həqiqətən də bu belədir. Çünki üzgüçülük vaxtı burada bütün bədənin əzələləri iştirak edir və sinkron şəkilində bunlar iştirak etdiyi üçün əzələ burada inkişaf edir və belə xəstələrdə də ümumiyyətlə skalioz bir neçə ay ərzində hətta nəzəri çarpacaq dərəcədə əlinin azalması biz müşahidə edirik. Biz mütləq müalicədən sonra xəstəyə üzmə təklif edirik. Yəni, üzmədə daha yaxşı, siz deyildiyiniz kimi doktor, yəni əzələlərin möhkəmlənməsi hər bir əzələ burada inkişaf eləyir, iştirak eləyir. Siz də ümumiyyətlə kurs müalicə alınandan sonra siz evdə də məsləhət görürsünüz ki, ev şəraitində, burada da məqsəd yenə nədir? Əzələlərin inkişaf etdirilməsidir. İnkişaf etdirmək, bəli. Ümumiyyətlə, hansı metodlardan ümumiyyətlə fizioterapiyədə istifadə edirsiniz? Fizioterapiyada, yəni, iki istiqamətdə dediyimiz kimi aparılır. Elektroterapiyada nədən istifadə edirik? Burada ultrasəs müalicəsi, yəni hər bir xəstəyə doktor individual yanaşılır. Yəni, o xəstənin həmin anındakı vəziyyətinə baxılır, yanaşı xəstəliyinə baxılır, yəni hansı halda nələri tətbiq eləmək olar. Yəni, fərdi yanaşırsınız, bəli? Fərdi yanaşılır, bəli. Burada daha çox ultrasəs müalicəsi, vakum terapiya, elektromiya stimulyasiya, tens proqramı, magnitoterapiya, lazer terapiya, yəni lazım gələrsə zərbə dalğalı terapiya, yəni bu kimi prosedurlardan istifadə eləyirik. Yəni bunu qeyd etmək istərdim ki, istifadə etdiyimiz avadanlıqlar tam son müasir avadanlıqlardır, yüksək keyfiyyətə və yüksək effektə malik avadanlıqlardır. Ümumiyyətlə, bu biz bilirik ki, bunlar vaxtında müalicə olunmasa, bu skaliyoz, bunlara diqqət yetirməsə, gələcəkdə bildiyimiz kimi fəqərə arası disk yırtıqları əmələ gəlir, protruziyalar, qabarmalar əmələ gəlir. Yəni, bu skaliyoz düzdür, başlanğıcda ağrı verməsə də, son nəticədə osteoxondroz disklərdə gedən degenerativ dəyişikliklər fəsadlaşır, bir növ ağrılar əmələ gətirir. Və bunların ağrılar əmələ gəldikdə artıq sizin müalicə taktikanız tamamilə dəyişir. Yəni, disk yırtıqlarının əmələ gəlməsi, biz bilirik ki, bu saat çox təsadüf olunur. Xüsusilə mən qeyd etmək istərdim, bu yaxınlarda bizə 19 yaşında bir gənc müraciət etmişdim. İnstitutun birinci kurs tələbəsiydim. Mən onu sizin yanınıza konsultasiyada göndərmişdim. 4 fəqərəsində yırtıq var idi. Yəni, bel fəqərələrində. Ümumiyyətlə, biz bilirik ki, yaşı az olmasına baxmayaraq, 19 yaşında 4 fəqərəsi disk yırtığı. Mən çox maraqlandım ki, siz nə işlə məşğul olmuşsunuz, necə olub sizdə bu yırtıqlar əmələ gəlib? Məlum oldu ki, bu uşaq öz başına idmanla məşğul olub, başlayıb ağırlıq qaldırmağa. Yəni, ağırlıq özü fiziki cəhətdən çox güclü göründüyü üçün, həm çəkib, həm qamət baxımından, yəni idmançı bədən quruluşu var idi onda. Yəni, bu başlayıb özü məsləhətsiz ağırlıq qaldırmağa. Və nəticədə bu xəstələr əmələ gəlir. Bu da onu göstərir ki, bu ağırlığı qaldırmaq üçün bel əzələləri inkişaf eləmiyib. İnkişaf eləmiyib, bəli. Yəni, burada bel əzələləri inkişaf eləmiyib, buna hazır deyil və ağırlığı qaldırıb 4 fəqərəsində yırtıq əmələ gəlib. Yəni, buna da xüsusilə diqqət etmək lazım. Risk faktorlarında ağırlığı. Ümumiyyətlə, fəqərə arası disk yırtıqları siz bilirsiniz də çox geniş yayılır. Xüsusilə bu bel fəqərələrində 94% hallarda ümumiyyətlə yırtıqların 94% halı bel fəqərələrində müşahidə olunur, 6% halları da boyunda və çox nadir hallarda döş fəqərələrində. Bu da anatomik quruluşla əlaqədərdir. Ümumiyyətlə, bel fəqərələrin yırtığı bu skalioza nisbətən çox ağırlı gedir, yəni bir növ artıq burada fəsadlaşır. Və bunların müalicə prinsiplərində siz əsas nədən istifadə edirsiniz? Yəni, bilirik ki, bunlarda elə vaxt olur ki, belə xəstələr
əməliyyatı gedir, əməliyyatdan sonra klinika müraciət edirlər. Ancaq bizdə belə xəstələr siz də görmüşsünüz ki, əməliyyatdan sonra başqa bir fəqərarası disklər yırtır əmələ gəlir. Nuriyyə xanım, qısa bir fasilə verir, sonra söhbətimizə davam etdirəcək. Bioloji təbabət klinikasında fəaliyyət göstərən genetik laboratoriya şöbəsi, insanın bioloji və fizioloji quruluşunun, yaddaşı və daşıyıcısı olan genlərin öyrənilməsi, tədqiqi, analizi və təyini ilə məşğuldur. Dünya genetik elmində tanınmış alim, Türkiyənin Ege Universitetinin professoru Afiq Bərdəli və onun peşəkar tibbi heyəti Azərbaycana genetik diaqnozun və müalicənin yeni üsullarını gətirib. Nefrotik sindrom, revmatizm və səbəbsiz qızdırma genlərini kəşf eləyən, Bərdəli genini patentləşdirən həmyerlimiz professor Afiq Bərdəli və onun Türkiyədən gələn tibbi heyəti Azərbaycanda ilk dəfə olaraq DNT sekans cihazının köməyi ilə bioloji təbabət klinikasında insanın genetik taleyini təyin eləyir. Bu cihazın vasitəsilə doğumdan əvvəl və sonrakı 6000 xəstəliyin genetik diaqnozu müəyyən edilir. Sağlamlığın və xəstəliklərin sirri, insanın genetik məlumat bazası onun 30.000 ədəd genlərindədir. Genetik sirrinizin və bioloji taleyinizin yaddaş tarixçəsi Bioloji Təbabət Klinikasında. Sizdə də müşahidə olunub ki, əməliyyatdan sonra təkrar yırtıqların əmələ gəlməsi və aparılan fizioterapiya üsulları fərqli cəhətləri nədir olan, yəni əməliyyatdan əvvəl və əməliyyatdan sonra olan bir yırtıqlar müalicəsi. Çox düzgün buyurdunuz doktor. Yəni doğrudan da əməliyyatdan sonra olan xəstələr də müraciət edilir təkrari yırtıqlarla, təkrari ağrılarla. Yəni əməliyyatdan öncəki xəstələrdə müalicə demək olar ki, daha tez nəticə verir. Yəni, biz öz təcrübəmizdən görürük ki, elədiyimiz xəstə sayına görə düzdür, əməliyyatdan sonraki da nəticə verir. Amma biz daha çox burada nələrdənsə çəkinmiş oluruq. Yəni, artıq əməliyyat var deyə düzdür. Baxır, əməliyyatın neçə il öncə olunmasına, təzədirmi, köhnədirmi, yəni müddətinə görə də baxılır. Siz özünüz də doktor təcrübənizdən bilirsiniz, daha çox rastlaşırsınız bu xəstələrlə. Yəni, xəstəni gətirən ağrıdır. Ağrı da müxtəlif cür ola bilər. Ola bilər ki, bəzən burada miofasial sindrom, yəni cüzi sinir köhcüyünün sıxılması, cüzi osteoxondroz nəticəsində olan ağrılar, yəni yüngül bir ağrılardır. Bunlar adətən hərəkətsiz vaxtı keçib gedən ağrılardır. Amma bəzən də artıq diskin çökməsi, degenerativ, destruktiv dəyişiklər nəticəsində onurğa beyindən çıxan qanqilyon sıxılırsa, artıq burada kəskin ağrı ilə xəstə müraciət edir. Yəni, xəstənin ilk öncə müalicə metodlarından ağrını götürmək lazımdır. Yəni, bir neçə gün xəstəyə ödem əleyhinə, ağrı əzələ spazmını götürən qan dövranı yaxşılaşdırıcı müalicə metodları, elektroterapiya seçilir və bundan sonra xəstəyə reabilitasiya verilir. Xəstədə, yəni, burada nələr eləyirik biz? İlk növbədə ödem götürülürsə, əzələ spazmı götürülürsə, yerli lokal olaraq mikrosirkulyasiya yaxşılaşırsa, demək olar ki, xəstə bir qismində, hər bilirsiniz, bildiyimiz kimi, hər bir orqanizm individual cavab verir, fərdi olaraq cavab verir. Bir neçə günə xəstə artıq vəziyyətdən çıxır. Bundan sonra biz ona reabilitasiya tədbirləri başlayırıq. Yəni, reabilitasiya tədbirlərində burada nə eləyirik? Xəstəyə açma, dartma hərəkətləri, yəni sıxılmanı götürmək üçün, xəstəni yüngülləşdirmək üçün açma, dartma hərəkətləri və tədricən qarın bel əzəllərinin gücləndirilməsi. Bundan başqa, yəni açma, dartma, biz çox vaxt bunu əllə işləyirik. Yəni, çünki bildiyimiz kimi, əllə ayrı-ayrı bəzən lazım olursa, iliosakral oynağın, onurğanın, ayrı-ayrı qrup əzəllərin əllə dartılması. Bu, daha çox effektiv nəticə verir. Yəni, əməliyyatdan sonraki halda da biz nəticə alırıq. Amma bəzən əməliyyatdan sonra bəzi hərəkətləri, reabilitasiyada, dartmalarda, bəzi yerlərdə yəni biz sərhədlər saxlayırıq. Ümumiyyətlə, bir çox hallarda xəstələr özləri həkimə müraciət etmədən belə ağrıyır, rengin müayinəsindən keçirlər. Biz dəfələrlə demişik ki, rengin müayinəsi fəqərarəsi disklərdə olan yırtığı, protruziyanı, yəni qabarmanı göstərmir. Bəli. Yəni, rengin sümük toxuması olan dəyişikləri daha aydın göstərir.
Və xəstələr MRT müayinəsindən elə vaxt olur ki, özləri gedirlər, həkim yəni müayinə eləmədən və MRT müayinəsində yırtıq olan kimi qərara gəlirlər ki, getsinlər əməliyyat elətdirsinlər. Bu xəstələrin özü öz seçimidir, ancaq əməliyyat olunmuş bu xəstələrdə biz yenə təkrar edirik ki, tam mənası ilə bu vəziyyətdən çıxır. Ola bilər əməliyyatdan sənin vəziyyəti müəyyən dərəcədə yaxşılaşsın. Ümumiyyətlə, bəzi hallarda müayinə zamanı sekvestr olunmuş yırtıqlar aşkar olunur. Yəni, bu bilirik ki, artıq yırtıq kanalı da olur, meyillidir. Və belə olan hallarda siz fizioterapevt kimi, bu sahədə sizin təcrübəniz də var, xəstələriniz də olub. Siz ümumiyyətlə belə olan vəziyyətdə xəstələri əməliyyata göndərirsiniz, yoxsa konservativ müalicə ilə məşğul olursunuz. Çünki müayinə olunanda bu xəstələrə, müayinə olunan zaman elə vaxt olur həkim yanlış istiqamət verir. Xəstəyə izah edir ki, sizin yırtığınız çox böyükdür, siz mütləq əməliyyat olmalısınız. Xəstə də belə hallarda heç nevropatoloqa müraciət eləmədən bu həkimin dediyi yanlış istiqamət verməsinə baxmayaraq neyrocərrah tərəfindən bunlar əməliyyata məruz qalırlar. Belə hallarda olunmu ki, sizdə sekvestr olunmuş yırtıqların fizioterapevtik, ümumiyyətlə kompleks şəkildə müalicəsində və fizioterapi üsulu ilə nəticə əldə olunması? Fizioterapevtik üsulla əlbəttə burada biz mütləq nevropatoloqun konsultasiyasında yəni alırıq, çünki siz özünüz də yəni bilirsiniz doktor, bir nevropatoloq, nevroloq kimi biz həmişə sizlə bu cür xəstələri, ağır xəstələri konsultasiya eləyirik. Yəni burada addım necə olur? Bu xəstələrə biz özümüz də izah eləyirik. Ümumiyyətlə yırtığın ölçüsünün, böyüklüyünün, kiçikliyinin dediyiniz kimi əhəmiyyəti yoxdur. Yəni burada əsas biz xəstəyə deyirik, birbaşa əməliyyata göndərmək olmaz. İlk növbədə xəstəyə konservativ müalicə başlamaq lazımdır. Adətən biz 3 həftə seçirik. Əgər 3 həftə ərzində dinamikanı izləyirik, xəstədə yaxşılaşma gedirsə, xəstənin vəziyyəti yaxşılaşırsa, biz bu müalicəni davam eləyirik. Yox, əgər xəstə vəziyyəti yaxşılaşa bilməzsə, yəni görsək ki, artıq ağrıdan pisləşmə gedir, fəsadlar artır, o halda cərrahi əməliyyata göstərişdir. Ümumiyyətlə, bioloji tənzimləyici terapiyada siz sadadalığınız bu müayinə üsulu, müalicə üsullarından əlavə geomasinatriya üsullarından da istifadə edirsiniz. Akupunkturadan da, biopunkturadan da, nevral terapiyadan da. Yəni, fizioterapiyayla birlikdə bunların tətbiqi nə dərəcədə nəticə əldə edirsiniz müalicə? Fizioterapiyayla birlikdə bunların tətbiqi olduqca yəni effektiv nəticə verir. Yəni, biz bilirik ki, hər bir orqanizmin özünün regenerasiya qabiliyyəti var. O cümlədən də fəqərə disklərinin özünün regenerasiya qabiliyyəti var. Amma biz bu immun müdafiə orqanizmin özünün immun müdafiə reaksiyasını artırmaqla, orqanizmin öz regenerasiya qabiliyyətini artırmaqla, yəni nəticəni daha tez əldə edirik. Bu da bioloji tənzimləyici terapiyanın aparılan müalicələrlə yanaşı, fizioterapevtik müalicələrlə yanaşı aparılmasıdır. Yəni burada antomotoksik dərmanların paravertebralı, onurğa ətrafı əzəllərin, biz qeyd etdik ki, onurğa ətrafı əzəllərin xüsusi qidalanması yoxdur. Onlar ətraf qonşu toxumalardakı toxumalardan difuziya yolu ilə yəni lazım olan qidanı götürürlər. Biz də həmin paravertebral əzələyə, həmin paravertebral olaraq həmin preparatların vurulması olduqca tez nəticə verir. Və burada əgər lazım olarsa biopunkturadan, ağrılı nöqtələrin, nöqtələrlə işlənmə, neural terapiya, akupunktura və s. kimi prosedurların, fizioterapevtik prosedurlara qoşulması olduqca yaxşı nəticə verir. Ümumiyyətlə, biotənzimləyici terapiyada biz bilirik ki, məsələn, istər skaliozu olsun, istər fəqərəsi disk yırtığı olsun, biz lokal olaraq ora təsirindən əlavə, istər biopunktur olsun, istər gemosinatriya, fizioterapi olsun, ümumi orqanizmə təsir edici müalicəni əsas götürürük, ümumilikdə götürdükdə. Yəni, xəstəliyin törənməsində əsas səbəb sadaladığımız faktorlardan əlavə, orqanizm özündə gedən prosesin, tarazlığın pozulmasıdır. Çünki bioloji təbabət yanaşması fərqli yanaşmadır və müalicəsi də fərqlidir. Çünki əgər orqanizmdə bu tarazlıq pozulursa, xəstəlik əmələ gəlir. Biz bu preparatları qəbul etməklə, xəstələrə təyin etməklə
həmin bu pozulmuş tarazlığın bərpa olunmasında orqanizmə kömək edirik. Sadəcə biz orqanizmə kömək edirik. Və bir də burada biz bu müalicədə ümumiyyətlə əsas götürürük çəki prinsipini. Bəli. Artıq çəki. Yəni artıq çəkinin olması ümumiyyətlə bütün xəstəliklərin əmələ gəlməsində bir problem yaradır. Xüsusilə fəqərə sütunu xəstəliklərində. Bax, bayaq biz dedik ki, yırtıqlar çox yayılır. Yırtıqların yaranmasında ümumiyyətlə artıq çəkinin də çox mühüm əhəmiyyəti var. Olduqca. Oturaq həyat tərzinin, hipodinamiyanın və turşu qələvi tarazlığının, müvazinətinin pozulması. Ümumiyyətlə biz həmişə axırda bioloji təbabətdə gəlirik orqanizmin turşu qələvi müvazinətində. Bu da bir çox şeylərdən asılıdır. Adamın özündən asılı olan nədir? Onun qidalanmasıdır. Bir növ sağlam həyat tərzi keçirilməsi. Biz həmişə deyirik ki, sağlam olmaq istəyirsə, sağlam həyat tərzi keçirin. Sağlam həyat tərzi də bizim özümüzdən müəyyən dərəcədə asılıdır. Mən demirəm, havanın çirklənməsi, ekoloji yüklənmələr, müəyyən qida maddələrinin olması, bəzilər bizim özümüzdən asılıdır, bəzilər bizim özümüzdən asılı deyil. Siz özünüz bilirsiniz ki, məsələn, diz oynaqların, fəqərə sütununda xəstəliyi əmələ gəlibsə, artıq çəki varsa, təbii olaraq müəyyən bir yaş dövründə, bunlarda bəli, yanaşı olaraq diz oynaqlarında artroz əmələ gələcək, bu qan artroz adlanır. Bəli, birinci növbədə çəkinin azalmasıdır. Çəkinin ümumiyyətlə azalması, sağlam həyat tərzi xəstəliklərin profilaktikasında mühüm rol oynayır. Biz də həmişə dönə-dönə deyirik ki, xəstəni müalicə eləməkdənsə, onun profilaktikası daha asandır. Nəinki xəstə olub onu müalicə etməkdən. Ümumiyyətlə, dediyimiz bu əlamətlərlə yanaşı, əgər bu xəstələrdə belə diz oynaqlarında problemlər əmələ gəlirsə, but çanaq oynağında problemlər əmələ gəlirsə, hansı fizioterapiyadan siz istifadə edirsiniz? Doktor, ümumiyyətlə, çox təəssüflə qeyd etməliyik ki, nadir hallarda xəstə bir nahiyə ilə şikayətdən gəlir. Yəni, ağrı ola bilər bir nahiyədə. Amma biz müayinə zamanı görürük ki, yanaşı olaraq xəstədə koks artroz, ilias sakral oynağın artrozu, qon artroz, diz oynaqlarının bu kimi yəni yanaşı xəstəliklərlə gəlibdir. Əgər xəstə yanaşı olaraq bunlarla gəlibsə, biz burada kompleks müalicə üsulu seçirik. Yəni, xəstə gəlib həm diz oynaqları üçün, əgər problem dizdə və beldə varsa, eyni anda yəni, müalicə imkan verir ki, biz həm diz, həm belin müalicəsinə başlayaq. Əgər varsa, yenə dediyim kimi, burada diz oynaqlarında da baxılır, kontraktura yaranıbmı, yəni əzələ məhdudiyyətliyi. Çünki çox vaxt biz bilirik ki, yəni gecikmiş formada, artrozlarda da, qonartrozda artıq diz oynağında kontraktura yaranır. Yəni oynaq lazımı yerə qədər açılıb bükürmə hərəkətini eləyə bilmir. Əgər kontraktura varsa, ödem varsa, biz xəstənin həmin anda vəziyyətini dəyərləndiririk. Həm ödem əleyhinə, həm mikrosirkulyas, yəni yaxşılaşdırıcı və eyni zamanda kontraktoranı götürücü bir müalicə metodu seçirik. Burada yenə həm elektroterapiya, həm vakum terapiya, limfadrenaj, ultrasəs, maqnitoterapiya, lazer terapiyası, əgər diz oynağında hətta patellanın bitişməsi varsa zərbə dalğalı terapiyadan istifadə edirik və eyni anda reabilitasiyada kontrakturanın açılması və ayaq əzərlərinin, bel əzərlərinin güclənməsi. Bu kimi yəni, müalicə metodlarını seçirik. Yanaşı olaraq yəni, xəstənin bir nahiyə yox, bir neçə nahiyəsini müalicə etmək imkanımız var. Skaliozu qeyd etmişkən, biz çox vaxt müraciət edən xəstələrin öncəki görünüşünü, yəni xəstənin özünün də gözü ilə görə biləcəyi ki, aldığımız nəticəni öncə və sonra şəkillərin götürürük. Bu ekranda gördüyümüz xəstə 14 yaşında qız uşağıdır, bizə müraciət etmişdir. Esfari skalioz 2-ci dərəcə və demək olar ki, artıq 3-cü dərəcə başlamaqdadır. Yəni, bir neçə yerlərdə müalicə almışlar, amma müalicənin heç bir nəticəsi olmamışdır. Bizdə xəstə göründüyü kimi ilk gün gələndə götürmüşük şəkilin xəstənin 10-cu günü və 20-ci günü. 20 günlük kurs müalicə keçmişdir. 20-ci günü, yəni gördüyümüz kimi aldığımız nəticələr burada ekranda görsənir. Və xəstə müəyyən bir müddət ərzində fasiləyə buraxılmış, evə tapşırıqlar verilmiş, növbəti bir fasilədən sonra yenidən kurs müalicəsinə davam edəcəkdir. Nuriyyə xanım, qısa bir fasilə verək, sonra söhbətimizə davam etdirərik. Bəli.
Fevral ayının 13-dən 17-sinə kimi Bioloji Təbabət Klinikasında Alman mütəxəssisi, vertebroloq, osteopat, doktor Gerhard Reisin iştirakı ilə vertebral ağrı, radikulit, skalyoz, kifoz, osteoxondroz, fəqərə arası disk yırtığı kimi onurğa sütunu xəstəlikləri üzrə xəstə qəbulu keçiriləcək. Fasilədən sonra söhbətimizə davam etdiririk. Fəqərə arası disk yırtıqlarını biz bel fəqərələrini danışdıq. Ümumiyyətlə, boyun fəqərələri arasında disk yırtıqları müşahidə olunur. Və bu, ümumiyyətlə, təkcə ağrıdan əlavə, beynə yaxın olduğu üçün beyin əlamətləri də, baş gicəllənmədə, yuxarı ətraflarda hətta pariz dərəcəsində gətirib çata bilər. Hətta boyunda olan fəqərə arası disk yırtıqları, əgər kanalı daraldırsa, onurğa beyni sıxırsa, burada aşağı ətraflarında da zəiflik, çanaq orqanlarının funksiyası pozulmasını müşahidə oluna bilər. Belə olan tərzdə fizioterapiyyət kimi sizin yanaşmanız necə olur? Çünki belə xəstələrdə müşahidə olunur boyun fəqərəsilərində, disklərdə olan yırtıqlar zamanı. Bəli, doktor, bu cür xəstələr yəni müraciət etdikdə adətən biz gördüyümüz, dediyiniz kimi, həm baş beyində, həm də yuxarı ətraflarda, eyni anda aşağı ətraflarda biz pozğunluqlarla rastlaşa bilirik. Bu xəstələr adətən qollarda olan uyuşma, keyləşmə, ağrının olması, əzələ gücünün azalması, təzyiqin tez-tez aşağı-yuxarı, yəni oynaması, baş ağrıları, baş gecəllənmə, hətta qulaqda küy kimi hallardan şikayət edə bilirlər. Burada da eyni zamanda müalicə taktikamız fizioterapevt kimi, yəni həm boyun fəqərələrindən əsas mənbədən başlanılır. Deyən təsir edici qüvvə boyun fəqərələrinə olur və yanaşı olaraq yuxarı ətrafların elektroterapiyası və reabilitasiyası. Çünki bəzən ola bilər ki, biz burada əzələnin dediyiniz kimi həm parezinə, həm atrofiyasına rast gələ bilirik və burada da eyni anda xəstəyə özünə, yəni individual yanaşılır, vəziyyətinə nəzarət edərək xəstəyə həm elektroterapiya və həm də reabilitasiya keçirilir. Yəni, qan dövranının yaxşılaşdırılması üçün, əzələ spazmın götürülməsi üçün, qol əzələlərinin gücünün artması üçün, əgər bəzən olur ki, uzun müddətli ağrıdan biz yuxarı ətraflarda çiyində artıq biz kontrakturanı görə bilərik. Yəni, xəstə o qədər ağrı olub ki, qolun tərpətməyə belə ehtiyat edib, artıq əzələdə kontraktura başlayıbdır. Ümumiyyətlə, biz müalicədə kompleks müalicə prinsiplərini əsas götürürük və bunun fərqləndirici cəhəti var. Ümumiyyətlə, xəstələr bizə müraciət etdikdə həmişə maraqlanır ki, doktor, siz bizə nə preparatlar verəcəksiniz, nə dərmanlar verəcəksiniz? Biz həmişə demişik ki, bioloji tənzimləyici terapiya fizioloji tənzimləyici mexanizmdir. Yəni, bu, qomopati prinsiplərinə əsaslanır. Molekulyar biologiya elminə əsaslanır və onun təsiri də, bu preparatların təsiri də hansı ki, psika, neyro, endokrin, immun sistemə təsiri ilə bağlıdır. Yəni, bu preparatlar qomopatiya əcazçılıq prinsipinə əsaslanır. Yəni, bunların molekulaları durulaşdırılmış yəni, preparatlardır ki, hansı ki, informativ xarakterlidir. Yəni, bu preparatların heç bir yan təsiri yoxdur. İkinci də, ümumiyyətlə, bu preparatlar təkcə xəstəliyi özünü yox, onu törədən səbəbləri də aradan qaldırır. Çünki bu preparatların tərkibində komponent çoxluğu var. Yəni, homopatik tənzimləyici, bioloji tənzimləyici terapiyada istifadə olunan bu preparatlar çox komponentlidir. Və onları birlikdə tətbiq olunması, siz bilirsiniz ki, biz neçə preparatı bir yerdə tətbiq edirik. Həm infuziya şəklində, həm lokal olaraq sinatriya meta deyilər, yəni bioloji aktiv nöqtələrə bu dərman preparatlarını biz vurduqda, ümumiyyətlə bunlar bir-birinin təsirini gücləndirirlər. Yəni onların farmakoloji təsir dairəsi genişlənir və üstünlüyü də bundan ibarətdir. Yəni bunların heç bir mənfi təsiri yoxdur. Və yaş qrupundan asılı olmayaraq, kiçik yaşlı uşaqlardan tutmuş ahıllara qədər bunların heç bir mənfi təsiri yoxdur. İkinci də biz bilirik ki, ümumiyyətlə, akademik təbabəti biz inkar eləmirik heç vaxt. Biz dönə-dönə demişik. Yəni, bunun fərqli cəhətlər var akademik təbabətdən. Akademik təbabəti bilmədən bioloji təbabətdə məşğul olmaq və orada nailiyyətlər əldə etmək mümkün deyil.
Bioloji təbabət akademik təbabətin əsasında öz inkişaf mərhələsindədir. Yəni 21-ci əsrin təbabətidir. Hansı ki, akademik təbabətdə bir çox xəstəliklərin müalicəsində problemlər əmələ gəlirsə, biz bioloji təbabət vasitəsilə, tənzimləyici terapiya vasitəsilə o xəstələrin müalicəsindən nailiyyətlər əldə edirik. Fərqləndirici cəhətləri var. Ümumiyyətlə, siz fizioterapiyadan geniş istifadə edirsiniz, biz də təyinat veririk. Bu müalicələrdə əks göstəriş var mı ümumiyyətlə? Ümumiyyətlə, doktor, bu müalicədə əks göstərişlər var. Əsasən, yəni əks göstərişlər hansıdır? Hamilə qadınlar, onkoloji xəstələr və ürəkdə kardiostimulyator olan. Əsasən, yəni 3 əks göstərişi var. Amma bəzən xəstələr bizə yaxınlaşır, yəni uzun müddətli doktor, əziyyət çəkirəm. Amma mən müraciət edə bilmirəm fizioterapiyaya. Nəyə görə? Çünki məndə fibroma, mioma, mastopatiya, qalxanvari vəzin xəstəlikləri, zob kimi tanınan bir xəstəliklər var deyə mən ehtiyat edirəm ki, bu məndə əks təsir yarada bilər. Yəni, bir şeyi qeyd etməliyəm ki, burada hər bir xəstəyə individual yanaşılır. Bəzən MRT-lərdə sizdə də doktor çox olur, hemangioma, yəni fəqərə diski ilə yanaşı, disk yırtığı ilə yanaşı görsənir ki, burada hemangioma var. Yəni, bundan qorxmaq lazım deyil. Həm avadanlıqların üstünlüyü ona imkan verir ki, biz geniş təsirdə istifadə eləyək və bir də hər bir xəstəyə individual yanaşılır. Əgər bir xəstədə düyünlü zob və yaxud da mastopatiya varsa, biz xəstənin bel fəqərəsinə işləyəcəyik isə, burada ancaq biz lokal təsirləri eləyəcəyik. Bədənə ümumi heç bir təsir vermirik. Ona görə də bu kimi xəstəliklərdən ehtiyat etməsinlər və ən azından mütləq müraciət etsinlər. Hər bir xəstəyə individual yanaşılacaq və ona lazım olan proqram veriləcək. Ümumiyyətlə, bu hemangioma məsələsi çox ciddidir. Bəli, xəstələr bəli. Ümumiyyətlə, hemangioma görən kimi fizioterapiya baxmayaraq biz izah edirik. Narahat onlar qəti imtina edirlər. Ola bilər ki, müayinə zamanı hansısa bir informasiya onlarda əldə olur, yanlış informasiya. Olub təsadüf olunur ki, onlar imtina edirlər. Siz bir həkim, mütəxəssis kimi... Yox, qətiyyən, doktor, yəni bizim bir yerdə də... Əgər xəstədə fəqərəsi disk yırtığı varsa, bu müalicə ehtiyac varsa, baxmayaraq ki, orada yanaşı hemangioma olması, yəni burada heç bir əks göstəriş yoxdur. Yox, heç bir əks göstəriş yoxdur. Yəni xəstə rahatlıqla müalicəsini ala bilər. Nuriyyə xanım, biz bilirik ki, bioloji təbabət klinikasının həkimləri əsas Alman mütəxəssisləri ilə birlikdə işləyiblər, yəni kurslarda olublar, seminarlar təşkil olunub və dəfələrlə müxtəlif ölkələrdən bioloji təbabəti bilən, bu sahədə tanınmış mütəxəssislər bioloji təbabət klinikasına dəvət olunub. Bizim həkimlər, hətta rayon və şəhərlərdən də həkimlər iştirak edib, onların seminarlarında, xəstə qəbulunda, müzakirələrdə iştirak ediblər. Və bu yaxınlarda da fevralın 13-dən 17-sinə qədər Almaniyadan Reiskirchhardt tanınmış mütəxəssisdir, vertebroloq, ortoped qəbul edəcək xəstələri bioloji təbabət klinikasında bu spondiloz, osteoxondroz, fəqərəarası disk yırtıqları, ümumiyyətlə vertebrologiya aid problemlərin hamısını bu həkim qəbul edəcək və o qəbul etdikdən sonra biz bilirik ki, hər kvartalda demək olar ki, o klinikaya dəvət olunur. Yəni, təkrar xəstələrin baxışına da təmin eləmək olar və o həkim gedəndən sonra həmin onun təyinatını bizim həkimlər yerinə yetirirlər. Yəni, bizim təcrübəmiz əsasən həmin mütəxəssislərin xəstə qəbulu ilə onların müalicəsinə əlaqədar olaraq demək olar ki, bizim həkimlərimiz bu sahə üzrə təkmilləşiblər və yaxşı nəticələr də əldə olunub. Biz bunun şahidiyik. Sağlamlıq hər zaman diqqət tələb edən məfhum, tibb elmi isə daima inkişaf edən bir sahədir. Bu faktı nəzərə alan Bioloji Təbabət Klinikasının həkim heyəti də davamlı fikir mübadiləsi və qarşılıqlı əməkdaşlıq aparır. Hər həftənin çərşənbə və şənbə günləri Bioloji Təbabət Klinikasının Bakıdan olan həkim heyəti klinikanın Göyçə filialında regionun yerli sakinlərini qəbul edir. Verilişimiz sona yaxınlaşır. Nuriyyə xanım, studiya gəldiyinizə görə, maraqlı söhbətinizə görə sizə təşəkkür edirəm. Çox sağ olun. Doktor, çox sağ olun. Tamaşaçılarımızla da sağollaşıram. Hörmətli tamaşaçılar,
Əgər səhhətinizdə problemlər əmələ gələrsə, peşəkar mütəxəssislərə müraciət edin. Sağ olun, salamat qalın.